İndi bu yerdə bir imtihan var. Bu imtihan nədir? Elə bilin ki, düşmüş hansısa bir vəziyyətə sizə sözlər gələcək. Siz o sözlərdən, düşdüyünüz vəziyyətdən istifadə edib çıxmalısınız. Birinci Azər üçün gəlsin, bir-bir gələcək ekrana sözlər. Məsələn, deyirsən ki, veriliş aparırdım, hekayəni başla, sonra ora gələn sözlərdən mütləq hekayəndə istifadə elə. Veriliş aparırdım, qapı açıldı, əlində sazla bir qonaq girdi içəri. Aha. Bu qonaq elə qazdı, gəldi stüdyoya, dedim, bu əvvəllər belə deyil, daxı buna nə olub ki, belə uzun illərdir mən tanıyıram bu qonağı. Bakaysa bunu, aşağıda da maz maşın gətirir. Maz maşından gəlib, ona görə sən demə qazdıymış bu. Bu qaz onun qazıymış deyə düşündüm, dedim, görək veriliş ərzində özün nətə aparacaq. Birdən baxıram ki, bunun başı təmiz. Yox, papağını belə papaqdaydı, papağını çıxardı. Sənə də gələcək, növbə. Həbi yanayaman gəlib, çıxardı başını gördüm, bütün başı daz. Aha. Dedim, hə, bu, yəqin dedim, ilim fəslin çağı yaz, olub birdən kösa keçəl. Aha. Buna gəlib təklif, başını yəqin ona görə bu eləyib daz. Aha. Hə, sonra daxil olduq bizim studiyaya şirkət. İşləyən aşbaz. Elə bir şeyir kimi çıxır belə. O da gətirmişdi əlində bir xəkandas. Amma demişdi ki, ona çaydan filan gətirsin, bir yeməkdə gətirsin. Bu xəkandasla niyə gəlmişdi? Baxdıq bir-birimizə hamımız təəccüblə ki, bu niyə xəkandasla gəlib bu aşbaz? Bu qədər? Bəs salam. İndi bir danış görürsən, bizə nə danışdın? Yadımda heç nə qalmadı. Başa düşmədi. Mən veriliş aparırdım. Qapı açıldı, bir qonaq sazla girdi içəri, özü də qazla gəldi. Sən demə, o mazla gəlib. Sonra aşbaz gəldi. Belə yuxu yoxşadı bu. Elə bil ki, bir yuxu görmüşdü. Məsiyyatdan çıxardı. İnandırım səni, bunu zəng edib kimə danırsan, deyər Azər, salamatçılıqdır. Salamatçılıqdır. Yaxşı. İndi Samir çox belə atəşfəşanlıq göstərirdi. Görələ bizim qızımız nə deyir? Aha, görə indi Samir nə deyir? Gəlsin Samir üçün sözlər. Başla bir hekayəm. O günləri meşəyə getmişəm. Aha. Meşədə getdim odun yığmağa. Oca gəli bax orada. Aha, aha. Odun yığmağa. Elə odunu yavaş-yavaş yığırdım. Bir dənə gördüm, o tərəfdən bir xanım səsi gəlir, qadın səsi. Dedim, bunun əri bəyəm. Niyə meşəyə göndərib təktənhada bu qadını? Ondan sonra gördüm ki, bu elə şey elədi, çayın qırağında. Elə getdi, odunu qoydu, getdi, əl üzünü yığdı. Bir dənə də gördüm, sabunu var, sabunu çıxartdı. Sabunla elə əl üzünü yığırdı bu momentdə. Sonra gördüm ki, bunun üstü başı təmiz unludur. Akaysa xəmir yoğurub gəlib, un da üstündə olub. Ay, nə gözləyir, nə gözləyir. Sonra dedi ki, bəs Samir qardaş, bəs hələ mənim işim bundan bitmir, gedirəm hələ yun çırpbağa. Yun çırpacam, ondan sonra işlərim böyüdü mənim. Oradan da gedəcəm, toy var. Salona gedəcəm, bəzənim. Salona gedəcəm, gedim biraz bəzənim edəyim. Salonu. Ondan sonra bu da gedib orada, bunu akazivistə şey eləyiblər, salonda da qaz balonu yoxdur. Qaz balonu, akazivistə gələdilər ki, bəs qaz balonu partlayıb salon bağlıdır. Bunu da demək. Aferin. Mən deyim, Bob olsan, qulaq asan ki, bildir ki, padrugası bircə maçıdır. Çox inandırıcı danışdı. Çox, çox yaxşı idi, əla. Hələ belə danışan olmamışdı. Nisa xanım, indi sizin üçün gəlir. Nə bilim, valla, görək bizə heykəli uyduracaq. Gəlsin sözlər Nisa xanım, görək vəziyyətdən nə tərz çıxır. Görək bir nəsə uydurub deyə biləcəyə bizə. Duracaq mı, restorani da otura? Qardaş, pişir, niyə nə da qudur? Yox, diyəndə. Aha. Bir Mehdi Kazımov var da, bilirsiniz. Həmişə deyirik ki, restoranın salisti Mehdi Kazımov. Onunla biz üz-üzə gəldik. Üz-üzə gəldik. Onun da əlində sən demə tostoranmış. Salist deyilmiş bu. Sən demə orada yığış eləyənmiş. Tostoranla gəlib. Bu nə deyil? Qaz yolan. Hə də... Tostoranla işini gördü, sonra keçdi. Sonra bunun arvadı gəldi. Qazı yolan kimi bunu bir yolmaq yoxdur. Kim kimi yolub deyə görək. Qaz yolan, hə, nəysə, dalışı görək nə gəlir qaz yolandan sonra. Hə, bu qazı yolandan sonra həmin qadın, tostoranlı qadın. Dedim, artı zamanat bax, bulan çəkdiyi dalana. Qoy mən deyim də, qoy mən deyim.
ihtiyacım yoktu. Gel diyeceğim ama özüm diyeceğim. Buna bak. Ha. Apardım onu, apardım onu bir talana. Sen dur keşke alana Samir. Bitirsin miktarını kalırsa. Ha, apardım onu bir talana. Hı. Ha. Bu da mənə olmaz o yalanlarını deyir. Kardeş bu cavanlarla mümkün değil, mümkün değil. Vallahi mümkün değil. Aha. Ha, o bir kulağına bir yalan söz deyermiş. Aha. Ne deyir, görək ne deyir. Ne deyir? Deyir, abala saman. Sen yamansan, saman altından sinirden adamsan. Aha. Balaxanı tanıyırsan, Balaxanı. Yalan saman. Balaxanı tanıyırsan, o xırdalandakı Balaxanı. Tanıyırsan. Bravo. Yaxşıdır, yaxşıdır. Aha. Ona cavab verirsin, yaxşıdır. Mən boşum gəldi ya. Boşuma gəldi, yaxşı söhbətdir. Gələn dəfə, gələndə biraz çox eləyəcəksin. Çox elə, onu çox elə.